Birinci, biz bu mesajı veririk ki, Azərbaycan üzerinde planları olanlar, oyunları olanlar bilsinler ki, Azərbaycan qüdrətlidir, milletiyle, dövlətiyle, ordusuyla, təhlükəsizlik qüvvələriyle birlikte. Ve eğer büyük bir dünyanın iki büyük imperiyasından birisi olmuş, Çarlıq Rusiyası ve daha sonra Sovet İttifaqı, bu coğrafyayla bağlı bize karşı, bizim Azərbaycan türklerine karşı, Cənubi Qafqazda hayata kesilmiş en büyük proyektlerden birisiydi bu. Dağlıq Qarabağ Muxtar Vilayetinin yaradılması, orada bir etnodemografi temizliği hayata kesilmesi ve sonra Ermənistanın, bu ermenilerin bu Miyatsum doktrinası çerçevesinde Qarabağın Azərbaycandan koparılarak Ermənistana birleştirilmesi projesi. Biz bir projeni, 100 illik bir imperiyanın yarattığı bir projeni məhv etmiş ve Azərbaycan tarixinin milli yüksəlişini, tariximizin milletimizin tarix şuuru ve milli ruh bakımından yüksəlişini təmin etmiş bir ölkəyik. Ve təsadüf değil, baxın, Xankəndində biz o separatçı rejim hansı ki himaye edilmişdi müəyyən dairələrdən, Azərbaycanın 90-cı illərdə hələ dövlətinin, ordusunun, təhlükəsizlik qurumlarının formalaşmamasından, ölkəmizin milli dövlətçiliyinin daha yeni-yeni şəkillənmə dövrünə daxil olmasından istifadə edərək, o imperial dairələrin də himayesiyle ki bu torpaqlarımızı işgal etmişdilər. O separatçı deməli rejimin yuvasıydı həmin o bina. O binada bugün biz Azərbaycan dövlətinin ən mühüm seçkilərindən birisi olan prezident seçkilərini keçiririk və millətimiz gəlir orada səs verir. Və bu bütün dünyaya o mənada mesajdır ki, bizim üzerimizde hesapları olanlar bugün Fransası, başka ölkələr əgər düşünürlərsə ki Azərbaycana təzyiq edərək, Azərbaycanla her hansı bir formada ultimatum diliyle, müstəmləkə kodlarıyla danışaraq nəyəsə nail olacaqlar, bu əbəs bir düşüncədir, əbəs bir deməli, heç bir halda bu mümkün olan bir məsələ deyil. Bu mənada bir mesaj var. O biri tərəfdən biz tarix boyu, hətta ermənilər də daxil olmaqla, bu Cənubi Qafqaz coğrafyasında bütün xalqlara yeteri qədər böyük deməli, imkanlar, şəraitlər yaratmışıq bizim bayrağımız altında yaşayan az sayılı xalqlara. O cümlədən də ermənilərə. Ermənilər əgər Sovet dövrü bu yenə imperial planların içərisində yer almayıb, Azərbaycan xalqının xalqına qarşı, dövlətinə qarşı vəfalı davransaydılar. O dövrdə hər tərəf idarəçilərdən tutmuş iqtisadi biznes strukturlarına qədər onlar var idilər. O zaman bugün qarşılaşmış olduqları bu durumla, acı və faciəvi durumla qarşılaşmazdılar. Bunlar nə etdilər? Bunlar tarixi düzgün dəyərləndirmədilər. Azərbaycan xalqının hansı bir böyük bir xalq olduğunu, tarixi və mədəni mirası etibarilə böyük dövlətlər və imperiyalar qurduğunu düzgün dəyərləndirmədilər və bizə qarşı bu cür bir belə deyək də terror siyasəti izlədilər. Qonşuluq münasibətlərinin ruhuna uyğun olmayan siyasət izlədilər və nəhayətində sonuc olaraq itirən Ermənistan oldu, ermənilər oldu. Bu mənada da bir mesajdır bütün bölgəyə, bütün əslində tarixə, burada yenə deyirəm, regional, global sistemin içərisindəki oyunculara ki, Azərbaycan onunla dostluq etmək istəyən, onunla normal qazan-qazan münasibətlər içərisində münasibətlər sistemini inkişaf etdirmək istəyən ölkələrlə onların da qazanacağı bir münasibətlər sistemi təklif edir tarixində və günümüzdə. Dost olan qazanacaq, düşman olan isə uduzacaq. Çünki bu millətlə düşmançılıq etmək hər bir belə deyək də gücün, hər bir ölkənin, hər bir millətin belə deyək gücü deyil, imkanı deyil. Yəni, o iktidarda deyil. Bəli, o iktidarda deyillər. Bu baxımdan da bir mesajdır. Yəni biz yenə deyirəm, yəni bunu niyə tarixi əhəmiyyətlər üzərində mən durmağa çalışıram? Çünki baxın, Azərbaycan 19-cu əsrdə yaşadığı ən böyük faciələrdən birisi oldu ki, bizim ölkəmizi paramparça elədilər. Bir xanlıqlar dövründən sonra işğala məruz qaldıq və tarixi torpaqlarımızda erməni proje devletini qurdular. Və o tarixi prosesi biz tərsinə çevirdik. Məcrası süni şəkildə dəyişdirilmiş çayların öz məcrasına axışını təmin elədik. Yəni belə bir tarix yaratdıq, tarix yazdıq əslində və bu da eyni zamanda bir baxımdan da dəyərləndirilməlidir ki, yəni bu bütün türk dünyası üçün bir ilham qaynağı oldu. Bütün əslində daha ədalətli bir dünya nizamı arzusunda olan xalqlar üçün ilham qaynağı oldu. Bu sadəcə bizi ilgiləndirən bir zəfər deyil, eyni zamanda geniş coğrafyalara təsir edən. Baxın, indi Türkiyənin əslində bir regional güc olaraq
geniş coğrafyalarda medeniyet İrlanda ile birlikte bir birlikteliği var, gücü var, təsiri var. Ama Qarabağ zaferi aynı zamanda Türkiye'nin de dünya sistemi içerisindeki yani Türk-Azerbaycan kardeşliğinin neticeleri itibariyle təsirinin artmasına getirip çıxartdı. Qarabağ zaferi Azerbaycan'ın hem de xarici siyasetinin en büyük uğurlarından birisiydi. Niye? Çünkü biz bir-biriyle mübarizə aparan geosiyasi qütblərin deməli, Cənubi Qafqazı mübarizə poligonu halına getirmesine imkan vermedik. Azerbaycan bir model ortaya koydu. Rusya ile münasibetler kontekstinde, Qərb ile münasibetler kontekstinde ne kadar çetin olsa da o dengeleri gözleyerek veya dengelerin mənzərəsinə uygun bir şekilde Azerbaycan'ı milli hedeflere götürmek, yani torpaqlarımızı işğaldan azad etmek, biz bunu başardık. Bugün Ukrayna örneği ortadadır, Gürcistan torpaqları işğal altındadır. Azerbaycan aynı zamanda bu 30 illik dövr ərzində bunu da xüsusilə bizim xalqımız, insanlarımız bilməlidir. Sovet İttifaqına, yani bu onun varisi olan Rusiyanın geosiyasi planlarına ve siyasetine rəğmən Azerbaycan Bakı-Ceyhan, Tanap, TAP kimi büyük stratejik proyektler hayata geçirdi. Bunu başka ülke esir mekanındaki ülkelerden heç birisi edə bilmədi. Azerbaycan bunu necə etdi? Aparmış olduğu ağıllı xarici siyasetle, balanslaştırılmış xarici siyaset kursu ile hayata geçirdi. Ve biz eyni zamanda bu müharibədən sonraki siyasetimizle de bugün deyirik ki, dünya daha adil olmalıdır. Birleşmiş Milletler Təşkilatının Təhlükəsizlik Şurasının tərkibinin değiştirilmesinden tutmuş beynəlxalq qurum ve quruluşlara kadar. Yani bize karşı hiç kimse müstəmləkə nəzərləriyle bakmamalıdır. Azerbaycan büyüktür, güclüdür, qüdrətlidir ve bu mənada bu yani büyük bir belə deyək də hadiselerin mənzərəsini göstərir.